nə gözəldir bura. Əslində, artıq belə deyək də, o yazın abu havası duyulur. Düzdür, hava hələ ki soyuqdur və bu soyuğa, bu fərqlilikdə qızlarımızın da yarışı davam edir. Finaldayıq, biz bu həftə finaldayıq Sevil və Lamiyə. Çox gərgindir, qızlar arasında münasibət gərgindir. Onların o gərginliyini siz tamaşaçılar, valla deyim ki, məndən daha yaxşı başa düşürsünüz və elə ona görə də hamınızı çox sevirəm. Hər vaxtınız xeyir, gününüz uğurlu olsun, günümüz başladı. Yəni, 5 gəlin üçün saat 11:30-dursa, deməli, vaxt verilişimizindir. Bəli, final həftəsidir bu həftə və iki qızımızın bugün yarışmasında nələr olacaq? Çünki hər gün bir hadisə yaşayırıq, hər gün. Və ona görə də izləməyə dəyər, siz birazdana baxın, mən də birazdan qayıdıram. Hara? 5 gəlinə. Bir daha hər vaxtınız xeyir. Sevil və Lamiyənin qabiliyyət savaşı. Sevildəki ilə məndəkində yer-göy qədər fərq var. Niyə haqsızlıq edirsiniz? Daha cəld. Finaldır Lamiyə, biraz ayıl, hərəkətdə ol. Daha bacarıqlı. Bu nədir Sevil? Sökülür. Hələ tikilmir. Və daha mübariz qalib olacaq. Niyə bilmədin qızım? Nə bilmədim xan, bacarmadım. Baxın. Bəxtdən fikirləşirəm ki, bu həftənin axırıdır. Lamiyə bilir. Bütün bunlar birazdan 5 gəlində. Beləliklə, bizim növbəti və çox maraqlı bir tapşırığımız. Əslində, meyvələrin dekoru, lap meyvələrin söhbəti, təmsili yadıma düşdü. Bizdə də indi təmsil olmasa da, amma siz qurduğunuz dekorla həmin o meyvələri söhbətə cəlb edə bilərsiniz. Yəni, Elmira xanım demiş ki, rənglər danışmalıdır. Biri-birinizi görməyəcəksiniz. Sən belə dayanacaqsan, əks. Sən də belə dayanacaqsan. Hərənizin qarşınızda olan bu meyvələr sayca eynidir. Ay, səndə artıq bunda əski elə bir şey yoxdur. Beləliklə, dayanırıq belə. Sən də dayanırsan elə. Mən də bax belə. Cəmi 10 dəqiqə vaxtınız var. 1, 2, 3. Elə eləyin ki, bir kompozisiya eləyiniz var. Elə eləyin ki, bir maraqlı bir şey eləyin. Elmira xanımın suallarına cavab verməli olacaqsınız. Bu nədir? O nədir? Bu niyə belədir? Elmira xanım haqlı olaraq sizə suallar verəcək. Çünki o qədər qeyri-peşəkar bir iş gördün, xüsusən də Lamiyə sən. Biz dedik ki, dekor edib bir obraz yaradasız, bir şey. Əbəs yerə demədim ki, orada bir əsər olmalıdır. Mən nəyə baxıram? Nəyi görürəm bu meyvələrin dekorunda? Elə belə yazmamışdı Füzuli meyvələrin söhbətini. Orada meyvələr o qədər maraqlı söhbətlər eləyirdi ki, mən sanki elə bilirdim, doğrudan da meyvələr danışır. Amma doğrudan da danışır. Bunu hiss etdim. Beləliklə, vaxtımız çox az qalır. Çox az qalır. Və stop deyəndən sonra hər iki qız 2 dəqiqə yarım. Hər iki qızımız nə edəcək? Biri-birlərinin əl işlərinə baxıb göstərəcək ki, mən nə demək istəyirəm? Sevil öz dekorunu anladacaq Lamiyəyə, Lamiyə də öz hazırladığı dekoru anladacaq bizim Sevilə. Görək, Elmira xanım sonda nə deyəcək? Əsas məsələ odur. Beləliklə, hələ ki vaxtınıza var. 1 dəqiqə 10 saniyə qaldı. 1 dəqiqə 10 saniyə. Çəkilirik kənara. Dayanırıq kənarda. Belə, ümumi vəziyyət necədir? Birazdan
biləcəyik. Masamızı bir təmizləyək, keçək qızların fikirlərinə. Deməli, mən qızlara deyəndə ki, qızlar, bir əsər yaradın ki, mən orada oxuya bilim ki, bu meyvədən nəyi düzəltmək olar, bu nə deməkdir? Elmira xanım həmişə onu vurğuluyur ki, bir söhbət eləsinlər. Əslində, bu çox gözəl bir şeydir, söhbət eləmək, bəli, rənglərin bir-birindən danışması, bu çox önəmlidir və bu dekorda da xüsusi biz qeyd etdik ki, nəsə yarad. Sən nə yaratmışsan, de mənə. Bax, sen, gəl. Günəş çıxır. Günəş çıxır. Aha. Bu da ki, ağacdır, yəni. Sən ağacın daha çox hələ bir ki... Yaşıllıqdır, yəni otlar. Yox, yox. Ağacın, sən hələ bir ki, hə, ay sağ ol, o cəngəlliklərdə olan o tropik bir mənzərədir. Səndə, səndə nədir? Məndə... Nə biləsən? Nə? Yox, yox, nədir demək istəyirəm? Bax, bu nədir? Bu kimdir? Onun ağzıdır, onun dişləri. Aydır. Ay belə olur, bal aşağıda olur, ay göydə olur. Bax, günəş görsən o tərəfdədir, nə bilim, indi hər halda bu sənin fikrindir, amma Elmira xanım indi gələcək, Elmira xanım artıq buradadır, gələcək nədir, Elmira xanım, gəlin görüm, ay Elmira xanım. Hələ iş eləməmişik. Nədir sartmışsən? Mən günəş çıxır, ağacdır, bu otluqdur, yaşıllıqdır, yəni belə yabanı ağac. Ağaçlıq bir şey görmürüm. İndi hə, tutaq ki, onu fikirləşdin ki, bu günəşdir. Amma bu ağaçlıq bir şey hiss eləyəmədim mən. Tropik ağac. Heç ona da oxşamır. Yəni, ağacın yarpağı yox, filan yox, bir dənə kötük, başında da nəsə bir şey. Bu, mən ağaca bənzətmədim. Yəni, ağacın yarpağıdırsa, yarpağı olar. Yarpağı yoxdursa, arada yarpaqla meyvəsi Elmira var. Elmira xanım, siz cüngülədə olmuşsunuz. Nəsə bir şey. Cüngülədə olmuşsunuz. Hə, olmuşam. Maladəs. Səs, mən adalarda yaşayırdım da. Sən neyiniyibsən? Aydır, deyir bu. Ay olmağına aydır. Və bunlar nədir? Bunlar məsəsin güldür. Qabıqlar. Qabıqlardan gül fıqır çəkdir. Ay qızım, qabığı kim qoyur qaba ki gül olsun? Sən o meyvənin qabığını soyub, turluyursan zibirə. Bilirəm, yəni biz... Ya, yox, dekor yəni, dekoru... Sadəcə. Bunu gül eləmək istəyirdin, almanı gül kimin. Bunun kimi də, bax, kəsə bilərdin. Hə, belə kəsirdin, iki dənə gül qoyaydın. Və sən gətirib qabığı qoyubsan qabın içinə. İndi mən də qonağam, gəlmişəm, nə olar ki, dekor olanda? Dekoru da yeyirlər, mən qabığı nəyini yeyim? Hə? Qabığı yemeyin. Qabıq üz üçün çox xeyirlidir, maskalar eləmək olar. Siz maska eləyərsiniz, amma yəni bunları saymıram, bu bir səhv bir şeydir. Yəni heç kim meyvənin qabına qabıq qoymur, bu heç. O biri də mən heç nə aya oxşatdım, nə günə oxşatdım, nə heç nəyə oxşatmadım. Yaxşı, o aydır, bu nədir? Ayıq dişləri. Mən dənəcikləri, bu da ayın dişləridir, Elmira xanım. Siz hansı əsrdə yaşayırsınız? Artıq müasir 21-ci əsrdə ayın dişləri var. Yox, dişə də oxşamıram. Elə bil ki, o ağzı qanlı canavarlar olur. Ağzı qanlı canavar, düşmənidir çobanın, hə? Yəni, ay qanaqlamış ki, qıpqırmızı. Sadəcə boş qalmasın, yəni narad gətirdim. Bəs bu nədir? Bunlar bunu dağ kimi, yəni, şorun belə dağılır. Olar mən sizin dağınızdan yiyim? Əlbəttə, düşürsün. Sadəcə dağ olur ki, niyə burası boş qalmasın, yəni, narı yəni, dənələdim, yəni, tökdüm burasını, yəni, sadəcə bu. Dağınız çox gözəlidir. O dağdan çox balığın üstünün pullarını oxşayır. Bəli, məsələn, biz nəyəsə oxşaldıq hər şeyə. Ay, sağ ol, balıq keçən düzətmək olardı. Sadəcə dedi ki, mən bacarmıram düzəltmək, quruluş verə bilmirəm. Belə, Elmira xanım bütün... O günəşdən başqa heç bir şey eləyəməyib, bu da imirçi heç bir şey eləyəməyib, yəni belə. Dekor deyil bunlar, elə belə sadəcə olaraq meyvədə də düzübdürsün. Heç nə, meyvədə də
Da soyulmuşuq yeməliyik. Heç nə yeyim. Heç nə. Nuşacağam. Nəsə olam. Ən azından mən obraz olaraq fikirləşmişdim ki, nə eləyirəm? Günəşin çıxmağı, ağac, yaşıllıq. Lamiyədə isə ümumiyyətlə bilinmədi. Birinci portağalın qabığı soyulmalı deyil, çünki nazik doğranılıb qoyulmalıdır. Yəni, düzgün cəhətdən də doğranılmamışdı və obraz olaraq heç bir şey göstərmədi. Ən azından mən cəhd eləmişdim və göstərdim ki, necə olur. Eləməmişəm, yəni nə yalan deyim. Sevil günəş deyir. Sevil, mən onu günəşə yox, belə qat-qarışıq bir şeyə oxşatdım. Günəşin eləncisi, yəni uzun-uzun şəfəqləri uzun-uzun olur. Köbut-köbut şəfəq olmur. Sevil, yəni sənəcə günəş yox. Bilmədim nəyə xoşayırdı. Biz başlayırıq. Atın görün, atın, atın, atın. Hop, bəli. Verilişimizin baş sponsoru Patron günə baxan tumlarıdır. Mən bu tumu elə belə bura gətirmədim. Əvvəla verilişimizin baş sponsorudur. Başımızın ucalığında yeri var və neçə ildir artıq bizim dostlarımızdır. Yəni, bu veriliş başlanandan patron bizim yanımızdadır və 4 il müddətində, hansı ki bu verilişin müddəti artıq 4 ildir keyfindədir, hər dəfə də yenilikləri ilə bizi sevindirir. Hətta tənbəllərə belə deyir, aç bunu, tumu hazır, qabıqdan təmizlənib, yığılıb da nə istəyirsən. Amma təki ye, ye vitaminidir. Təki ye, ye vitamini ilə zəngin olan patron günə baxan tumları və yeri gəlmişkən patronun mən bax bu suxariklərini çox sevirəm. Niyə? Ona görə ki, indi birazdan görəm. İlk dəfədir ki, məhz bizim verilişimizə qatılan bir nəfər özünün kiçik, belə deyək, hədiyəsi ilə, bu piçeniyadır yəqin ki. Bəs bu tərəfi nədir? Asesionalın... Bax, bu yox, bunun özü bu. Bu nə, karameldir yəqin ki. Bəli, karameldir. Karameldir, bu piçeniyadır, əcəb yaxşıdır. Piçeniya maraqlıdır, ilk dəfə həm görünüşü gözəldir, həm də ki, yəqin ki, dadı ətri. Deməli, Hüseynov Elxana verilib bu diplom və birazdan bu diplom haqda da bizə məlumat verər nədir, necədə, harada iştirak edib. Qoy, mən sizə deyim, Azərbaycan Kulinariya Mütəxəssislər Assosiasiyası İctimai Birliyinin təşkilatçıları Azərbaycan Kulinarlarının Kongresində iştirak haqda diplomdur. Özlər, deyəsək, fevralın 4-də iştirak Bəli. Etmişsiniz. Aa, nə gözəl, nə gözəl. İndi gəlin, bir balaca məlumat verin özünüz haqda. Əvvəla xoş gəlmişsiniz İlxan. Neçə yaşınız var? Mənim 23 yaşım var. Və niyə bu nədir? Saçların ağarıb indi də bala sənin. Niyə belə? 23 yaşında bu saç ağarma nədir? Olur da. İlxan, 23 yaş və artıq aşbazsız. Ümumiyyətlə, bizim bu 5 gəlin verilişinə gələn gənc aşbazların hamısını salamlayıram. Uşaqların istedadı məni valeh edir. Afərin uşaqlara. Və neçə yaşından artıq bax, bu işdəsiz? Mən 16 yaşından. 16 yaşından. Bəli. Aha, və peşə liseyini bitirmisiniz? Yəqin Bəli, ki, bu... Bakı Turizm peşə liseyini. Aha. Özün hal-hazırda arada çalışırsınız? Özüm hal-hazırda Paris Bistro'da. Aa, Paris Bistro'da da. Aa, lap gözəl, lap gözəl. Bəs mənə deyin görüm, hansısa Avropa ölkələrində çalışmışsınız və yaxud da çalışmaq istəyərdiniz? Xeyr, dəvətlər olub. Dəvətlər olub. Bəli. Və niyə getməmişsiniz? Dubai'dan, wow. Türkiyədən. Niyə getməmişsiniz ki? Sadəcə olaraq bəzi səbəblərə görə getməmişsiniz. Ailəlisiniz mi? Xeyr. Deyə onda başlayaq, biz bugün diyet salat edəcəyik. Çünki masaya baxdım, gördüm ki, burada qoz diyetə və bəzən deyilər, qoz yağlıdır diyetə, xeyr. Hər gün 3-4 ədəd qoz yemək lazımdır beynimiz üçün. Vitaminlərin, bəli, çox gözəldir. Çox undur var, nar görürəm, cəfəri və küncüt görürəm. Niyə mən dedim ki, mənim üçün patron gətirin? Çünki mən bu salatı yemişəm, orada küncütdə görmüşəm. Və orada, bax, bunlardan da görmüşəm. Bundan qatsaq necə olar? Olar. Dadlı olar. Dadlı olar. Bəli. Gəlin bundan da əlavə edək. Olar. Mümkün mü? Birazca. Həm görünüşcə olsun, həm də doğrudan da mən baxdım ki, o nə qəşəng dad verir belə. Elə bildim ki, nəsə belə əlavə. Çünki qozu bildim, küncütü bildim, hiss etdim.
gördüm əlavə nəsə başqa dad var. Belə-belə axtardım, gördüm ki, bundan var tərkibində. Yəni təmizlənmiş bizim qəşəng tumlarımızdan, günə baxan tumlarından və niyə də bizim patrondan istifadə etməyək deyə mən belə qərara gəldim. Elə isə mən axı çuxarı yemək istəyirəm. Bizim aşbazımız birazdan biz Elxanla daha yaxından tanış olacağıq. Aşbazımız qəşəng salatı öyrətsin. Mən də kənarda yumurta yağı salım. Nə mən sizə mani olum, nə də siz mənə. Olar? Olar. Elxanım da başlayın, simulu eləyək. Başlayaq. Çuğundur bəli, soyulacaq. Aha. Də ilk dəfə idi ki, Elmira xanımla yaylıq aldım. Biraz əvvəl yumurta yağı salmışdım Elmira xanımın, patronun keçi belə suxariklərində bəzədim. Yəni, bu qədərmi sizin xoşunuza gəldi adı yumurta yağı salmaq? Hə, xoşuma gəldi. Canı, can. Əsas oldu ki, hər şeyin dalgı düzü yerində olsun. Ki veririz qızlar, hətta stüdyoda. Hər şey. Canım sizi. Amma bugün, həftənin ikinci günü, Elmira xanımdan bu yaylığı kim qazanacaq? Çıx, bilmək olmaz. Ya bu, ya o, bilmək olmaz. Ona görə də biz bugünkü salatın dadına baxacaq Elmira xanım. Çünki ilk dəfədir bizim mətbəximizdə Elxan aşbaz qonağımızdır. Onun bu salatı diyet salatı adlanır. Tərkibi də belə maraqlıdır. Küncüt var, ən əsası əlbəttə onun özəyini təşkil edir, çuğundur. Çuğunduru biz sürtkəclə keçdik, hə? Bəli. Və nar dənələdilər, küncüt, bir balaca zeytun yağı. Mənsə ora küncüt oldu, qoz da xırda-xırda doğradılar. Mənsə ora bizim patron tumlarının o dənələnmiş tumları var, ondan da dedim, əlavə edim, çünki elə yemişəm mən. Dedim, bir görək dadın tamı necə olacaq. Bax, belə. Xoş gəlmişsiniz. Çox sağ olun. Qızlara yeni bir şey öyrətdiniz. Çox sağ olun, əlinizə sağlıq. Aha. Baxaq görək nə edir. Baxaq. Elxan, siz də götürərsiniz. Mənim özümə də maraqlıdır ki, görəsən necədir. Həyəcan var, ya yorğunluq? Həyəcan. Aha. Oy! Vay! Siz nə mi duzlu hiss etdiniz? Ya mənim, mənə duzlu yeri gəldi. Ümrə xanım. Yox. Nə yox? Mən hiss edəməm. Bəlkə siz qarşı qarışdırmıyım. Ay, mama, duz. Yenə etsənəməz. Yəni, bunun da fərq var idi. Yaxşı qarışdırmıyım. Ola bilər, mənə düşdü. Siz bir aşbaz kimi nə deyərdiniz? Bir aşbaz kimi o xanımda olan çuğundur biraz çox əzilibdir. Ancaq bunda dekorları biraz kobuddur. Aha, dadı. Dadı daha çox kimdə xoş gəldi sizə? Dadı bunda. Bunda, aha. Aha, belə. Bizə Elmir xanımın da fikri çox vacibdir və yaylıqda, məhz yaylıqda dedim ki, görəsən nələr olacaq. İndi hal-hazırda bu iki xanım finaldadır, çox həyəcanlıdırlar. Kim qalib olacaq? Həftənin sonunda biləcək və həftənin sonu bizdə ilk dəfə finalımız belə sürpriz bir final olacaq. Onu da biləcəksiniz. Elxan, təşəkkür edirəm. Sizin Instagram səhifənizdə var, necə gediriz? Elxan, altdan xət, 2 altdan xət, Hüseynov. Qardaş, bütün xətləri yığmısan, bu nədir belə? Altdan üstdən qıfıllanmısan, belə şey olmaz. Elxan, çox sağ ol, əzizim. Təşəkkür edirəm. Beləliklə, sağ ol. Da-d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 a
kim alacaq bunu? Hə? Nə olub sənə? Başa düşmədim, nə olub sənə? Yəni, Sevil, çox üzr istəyirəm. Sevildəki ilə məndəkində yer-göy qədər fərq var. Niyə haqsızlıq edirsiniz? Haqsızlıq? Yəni, aşbazsız, siz özünüz yaxşı bilərsiniz, amma Sevildəki qədər məndə əzindir. Yəni, dedi ki, dekoru kobuddur, düz eləməyib, o da dedi. Sadəcə olaraq dekor, onda dekor biraz kobuddur. Sizdə ancaq biraz süzgəsən çox möhkəm çəkmişsiz deyə. Amma Sevildəki əzilmiş oxşur, məndə dən-dən düşür də. Yəni, haqsızlıq niyə? Xahiş edirəm. Orada haqsızlıq yoxdur, xanım. Aşbazı mən tanımırdım, valla Lamiyə. Birinci dəfə deyəm aşbazı. Yəni, mən sənə demirəm, gör gəldib sən. Baxın, demirəm, xanım. Sən özün də bir yax baxdın, dedin. Valla, mən hiss eləmədim fərq. Siz nədən çıxış edərək deyirsiniz əzilib? Gəl, mən çıxım, burada indi dava olacaq. Gəl, o sizin dekorunuz, o sizin çoxundurunuz. Yəni, eyni şeydir. Mən elə bir fərq hiss eləmədim. Çünki burada, bax, dənələri. Əzilmiş bir şey yoxdur. Maraqlıdır, həmişə, bax, belədir, finalda, ümumiyyətlə, qızların mətbəxində, yəni, digər işlərində, bax, bu cür anlaşılmazlıq olur. Ona görə də siz yaylığı gözləyin, yaylığı. Çox danışmaqdan sonra, Lamiyyə, mən baxıq xəşildə. Səndən, az göz qabağını, bir də Sevil. Nar görünür, səndən, narlar bilinir, əzilibdir, o qədər əzilib ki. Sevildəşinə baxın da, yəni göz qabağındadır da bu. Baxın, hələ suyu da damır. Məndə hələ su da damamışdı. Baxın, şarap suyu damır. Şarap da, əzizim. Şarap da, yağdı. Bəs məndə niyə damır? Sən suyu tökmədin, yarısını saxladın nəyəndə. Sən deliyəydin. Tökülmədin. Sən deliyəydin. Dur. Yaxşıdır, nə oldu şarap mənə? Şarap da çox, şarabı da çox. Nə oldu, mənim heç də ağzıma getmədi, sənə getdi. Mənə getdi, duzdu və şaraplı, şarabı da çox qəhətsiz. Salatlar həqiqətən də salatın içində öz salatım yaxşıdır. Sadəcə biraz qarışdırmamışdım ki, narın doşabının dadı gəlirdi biraz. O da tək bir hallarda. Sevildə ümumiyyətlə xoşum gəlmədi. Siz tamaşaçılarda gördünüz ki, kimdə xəmir, kimdə yaxşı. Aşbazın özünə də deyən kimi aşbaz sözü də tutuldu qaldı. Heç bir söz deyə bilmədi. Elmirə xanım da özü də hər şeyi gördü, hər şey də göz qabağındadır. Bugünkü çuğundur salatımızdan öz salatım hər bir şey yerində idi, duzu, doğranışı, hər bir şey qaydası bəyənildi də. Üstündəki dekor usta dedi ki, biraz kobuddur, onu qoya da bilərdik, qoymaya da bilərdik. Əsas dadından gedir, doğranışdan gedir. Lamiyyə gəldikdə isə Lamiyyə yenə də samavara döndü. Gördü ki, şey yaylıq verimi, duzu, bir tərəfdən duzdu, şaraplı, bir tərəfdən əzilmiş, çuğundur o tez-tez tələsdi. Tez-tez elədi və əzdi çuğunduru. Burada çuğundur bilinməlidir, amma biz burada ancaq nar qabağa çıxdıq ki, narlı salatdır, yəni çuğundurdan əsr əlamət yox idi. Yəni, ağlama, Lamiyyə, yarışa gəlmişsənsə, yarış. Burada ağlayana yəni, yaylıq verilmir. Ang. Qızlar, necəsiz? Əla. Həmişə əl olun, həmişə yaxşı olun, çünki yaxşı olsaq da yaxşı iş görə bilərik. Finaldasız. Biri Sevil, biri Lamiyyə. Nə deyə bilərsiniz, bax bu barədə? Mən uğurlar. Kimi uğurlar, rəqibinizə? Rəqibinə uğurlar. Siz nə arzulursunuz rəqibinizə? Gələndən deyir ki, oyun qabaqda da, oyun qabaqda da, finaldır Lamiyyə, biraz ayıl, hərəkətdə ol, dala qalırsan. Ayılmaq üçün neynəmək lazımdır? Sizi bununla döymək? Yox. Yox. Qızlar, nə iş görəcəksiniz? Bunları da belə gətirməmişik. Siz kiçik döşəkcələr, döşəkcə deyədək uşaq döşəyi. Tək elə qismət olsun hərənizə bir bala. Bax, bunları, onun ikisini gətir, burada biraz nasazlıq var. O birisini də gətir, görək nasaz olmayanı varsa onu eləyək. Biz sizə də problem yaranmasın. Maşallı olsun, artıq qızlar hər bir şeyi saplayıblar, qoyublar. Baxın, da dolaşdırmışsınız kiçik. Xırda iynə də böyüyə yapışır, sonra sizə problem yaratmasın. Belə, qızlar, neçə dəqiqəyə siz döşək sırıya bilərsiniz? Nəzərə alsaq ki, bunun bu ağız hissəsi tikilməlidir, yaxşı doldurulmalıdır, bu ərsəyə gətirilməlidir, çırpılmalıdır. Yəni, bunu çırpmaq yoxdur, döşəyə ki, doldurandan sonra. Sonra sırılmalıdır, bu biraz vaxt tələb eləyəndir, baxmayaraq ki, balacadır. Yarım saat. Yarım saat yox, biz buna həmişə 20 dəqiqə vaxt vermişik. 25 eləyik. 25, 1, 25, 2, 25, 3. Razılaşdıq. 25. Belə, iynələrinizi qoyuram bura ki,
Bax, batırın həmişə, bax, batırın ki, sizə rahat olsun işləmək. Əsas onu dediyim kimi, yaxşı yığıb, o yanını, bu yanını düzəltin. Sevil, nə eləyə bilmədin qızım? Nə bilmirəm xan, bacarmadım. Yəni heç nə eləyə bilməyibsən, qız. Xeylaqda vaxt verilmişdi. Ay, vay, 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 nə gündədir. Yox, Sevil qızım. Bunu mən iş saya bilmərəm sənə. Demək olar ki, tikməyibsən. Düzdür, boynumu alıram, iki dəfə idi elirdim, uduzdum. İnsan udmağı bacardığı kimi uduzmağı da bacarmalıdır. Lamiyəni təbrik edirəm, amma ki, o döşəyi mən heç sevmədim. Qəşəng tikmişsən. Yəni, mən bəyəndim. Buranı çıxmaq şərti ilə ki, buranın sapını çox çəkmişsən. Amma çəkməsədin çox yaxşıdır. Yəni, istifadə eləmək olardı. Yaxşıdır. Sevil deyir, yəni mən döşəyi çox doldurdum. Məsələn, döşəyi çox doldurmadı. Sırmağı bacarmadı. Yəni, mən bu əlimin ağrısı ilə, bu əlimin yarası ilə mən döşəyi sırdım sənə halalı. Beləliklə, həftənin ikinci günü, çərşənbə axşamı. Ay, birazdan artıq həqiqətən də çərşənbə axşamlarını qarşılayacaq. Mən həmişə deyirəm ki, mən Novruz bayramını, belə deyək də, çərşənbələri daha çox sevirəm, üstünlük verirəm. Çünki hərəsinin bir aurası var, suyun, nə bilim, torpaq çərşənbəsi, ən sonuncu çərşənbədir, yel çərşənbəsi, o çərşənbəsi. Hərəsində bir abu havada olur insan, ona görə də... Çox maraqlıdır mənim üçün. Amma qızlar da yaxşı iş görsə bizə maraqlı olar da, İmran xanım. Bugün, məsələn, salat birində şirin çıxdı, birində duzlu, birində turş. Anlaya bilmədim ümumiyyətlə salatın dadını mən. Mənə çatmadı o salat. Mən onun başqa cürəsi, başqa bir variantını yemişdim. Onu mən elə düşündüm ki, odur. İmran xanım da indi deyəcək. Canım sizə desin, meyvənizdə dekor... Elmira xanımı heç qani etmədi, belə anladım, bu da ikinci iş, bu da belə getdi, səhifəni belə eləyə. Və nəhayət üçüncü işinizdəki döşəydi. Yəni, qızımız da alındı, çox yaxşı. Amma Sevil də ilk dəfə elədiyi üçün hər halda mənə elə gəlir, alındıra bilərdin, sadəcə onun o yöntəmini bilmədin sən ki, nəyi necə eləyəsəm. Hər bir şey Elmira xanımın nəzarəti altında baş tutdu, baxdıq, baş sındırdıq və nəticədə qərara gəldik ki, buyurun Elmira xanım. Çox sağ olun, Mətanət xanım. Bayaqdan fikirləşirəm ki, bu həftənin axırıdır. Bunlar niyə belə eləyirlər? Əslində qalsam mətbəxinizdə salatınız, yəni bu... Nə demişdilər, onu da eləmişdilər də. Hə. Valla, mən belə ki, baxıram, fikirləşirəm. Əgər salatın dadı bizə, bəlkə biz yeməmişdik, ona görə bizə qəribə gəldi. İndi bu belə olur, mən bilmirəm. Amma dərsində qızlara nə demişdi, onu da eləmişdilər də. Nə məliklər üzgə? O ki, qaldı dekorumuzdan, bəyənmədim qızlar. Dekorumuzu bəyənmədim, alınmamışdı. Yəni, siz nəsə eləmək olardı da, orada armud da qoyulmuşdu, o biri də qoyulmuşdu. Məsələn, sən ağac eləmək istəyirdin. Sən o apelsinləri ora düzdüyünə, mən məsələn, o seydim o armudun
göy yerlərindən ona yarpaqlar eləyərdim. Göy ağaçdır. Armudlar qırmızı idi, ona görə qırmızı. Nə olar ki? Sayızda qırmızı olur da ağacın yarpaqları. Hələ bir şamaxı tərəfə bax. Gör nə qırmızı ağaçlar var. Yaşıllı, qırmızılı belə görünür. O da bir mənzərədir. Elə bizim orada vurduğumuz şəkilə də bir bax. Gör necə qırmızı yarpaqlar var. Yəni eləmək olardı. Ağlınıza gəlmədi, eləmədiniz. Yəni məsəl üçün sən günəşin şüalarını vermək istəmişdin. Özdə bananla vermək vermişdin. Mən bananla verməzdim, nazik dilimlərlə apensini. Üzr istəyirəm. Doğrayıb qoyardım. Apensini danışmazsın. Yəni sən də eləməyibsən. Bəli, bəli. Haqlıdır. Apelsinin o işdənə, portağalın ayırardım. Onlar axı ayranda belə şua kimi olurlar. Onu məsələn qoymaq olardı. Yəni bunları fikirləşmək lazımdır. Yəni bəyənmədim. Nə sənin dekorumu, nə də sənin dekorumu. Burada belə. Gəldik, döşək sırdınız. Sevir, demək olar ki, sən eləmədin. Əlbəttə, heç nə olmaz. Eləmədin. Amma lamiyə yaxşı sırmışdı. Xoşuma gəldi onun sırmağı. Biz də tez tələsiyə ən birinci qutardı, xoşuma gəldi. İynəm də qırıldı, sapım da qırıldı. Qırıldı, qırıldı. Nə ayrıq duraq. İynənin davasını çəkirsə. Yo, qırıldı da. Adam da yıxılır ölür. Əlbəttə ki. Belə bugün gördüyünüz iş. Məsələn, Sevil, mən heç gözləməzdim səndən ki, sən döşək sılaya bilməyəsən. Rayon qız özdə. Yox, yəni ki, heç olmasa görüb götürüb də evdə. Hə. Çox görmüşəm, amma mən eləyə bilmədim. Valla, mən şəhərdə doğulub böyümüşəm. Bütün döşəkləri sırtdırırdı. Onun dəfni yoxdur. Yəni, eləyən eləyir. Belə, bu da sizin bugünkü işiniz. Bugün yaylıq. Lamiyə çatacaq. Çox sağ ol. Təbii. Dünən Sevim və bugün Lamiyə. Aha, tam bərabər şəkildə gedir hələ ki. Gəlin evində yenə səs-küy var. O qədər xayınsan ki, bir dənə... Valla, sənin evi xayınlığı çəkər. Lamiyə yoxsa Sevim? Səndə bax, məndə bax, yercə qədər kimizdə fərq var. Bu mübarizədə kim haqlıdır? Dəyinə mənə dəyinirsən. Qaynana həll yolunu tapacaqmı? Bu, məcbur eləməkdir ki, mənim işimi yaxşı görürsün. Biləcəksiniz. Sevimlə müqayisədə mənim yerim ondan 1000 dəfə... Ay, nə danış? Təmiz idi. Bütün bunlar sabah. Saat 11:30-da 5 gəlir. Yəni, mən onların salatlarını ikisini də qəbul elədim. Bəli. Əgər döşək yaxşı olsaydı, Sevil də ala bilərdim. Ya da dekoru. Belə, əlavəniz var İmrə xan? Xeyr, buyurun. Yoxdur. Təbrik edirəm Lamiyə. Sevil dünən qazandı. Beləliklə, rahat oldun, hə? Bugün almasaydın. Bu dünənki vurduğun... Çalmadı başıva taxmısa? Mən ağlamamışam, bəli. Yox, o ağlamır. O sinirdən olur. Sevil, hə, son məqamda, son 3 gün qalıb, hələ mən bilmirəm, cümə günü nə baş verəcək. Çünki çox çətin anlar olur, yarış budur. Hətta mən bir şey deyim ki, Azər axşamın, o axşamın oyunu verilişində, komanda şəklində yaraşırdıq. Telli Burçalı o qədər oyunun içindəydi ki. Yazığa ağlamaq tutmuşdu. Nətər yanıya deyir, biz uzdur. Heç dəxli var. Necə yanı deyir, bu nə oyundur, mənə çağırmışsınız? Biz deyirik ki, Ayət Elixan, bu da belə bir relaksdır da, bir dincənin biri. Yox, nətər yanıq. O qədər yəni bizə xoş təsir bağışladı ki, məhz o yarışın içindəydi. Öpürəm buradan tellini. Deyir, ondan sonra mənə deyərdi, 40 dənə yuxa açardın, nə bilim, neyin yərdim, xingəl eləyərdim. O qədər gülmüşük ki, deyə deyir, mən tapa bilmirəm, deyir. Bəli, tapmaq, həyatda nəyisə tapmaq, nəyəsə nail olmaq, hər birimiz daim axtarışdayıq. Bütün canlılar axtarışdadır. Qarışqa görürsünüz ki, qışına tədarik görür, nəsə axtarır, dələ nəsə yığır, nə bilim, ilan sürünə-sürünə nəsə edir. Yəni,
həyatda bütün canlılar axtarır. Həyat mübarizədir. Mübarizədir. Hətta belə deyək də o fauna, flora aləmində belə bəli. Canlılar çiçəkləri də, heyvanları da nə isə daim axtarmaqdadır. Biz onu elə bilirik ki, görmürük. Amma bəzən elə olur ki, Elmira xanım, insanlar elə bilir ki, elədikləri hərəkəti kənardan heç kim müşahidə etmir. Görməməzlikdən gəlirik, bunu da bilin. Amma bir dəfə səbir kəsası dolanda, onu daşanda altına nə tutsan ha, o sizə heç bir kömək etməyəcək. Ona görə də, baxın da, baxın qızlar nə edirsiniz. Sabah burada 11:30-da görüşərik.